Həm də istəyirdim ki, tez döyüşəm, müharibə tez qutarsın da. Ancaq elə istəyirdim ki, oradan girəm çıxam, buradan girəm çıxam. O boyda ZTR-i tullanmışam ki, ancaq döyüşəm də ya. Mən hansısa bölmənin komandiri olaraq deyil, xidmət yerim mənim fərqli bir sahə olmuşdur. Lakin o bölmələrin hazırlanması zamanı könüllü olaraq o döyüşlərə qatılmaq arzusunda olduğumu böyük rəislər sağ olsun nəzər aldılar və keçmiş xidmətlərimi daim çevik bölmələrində hazırlanmağımı nəzərə alaraq bir təcrübəçi olaraq o bölmənin üzərində mənə qoydular və mən o döyüşlərə qatılan zaman mənim üzərimdə hər hansı bir təhsisat və silahım yox idi. Və mən bugünkü gündə fəxr və qürur hiss edirəm ki, düşməndən götürdüyüm silahla, təhsisatla düşmənin özünə qarşı tətbiq etdim.